Fatma Mahmudova kimdir? Fatma Yaqub qızı Mahmudova. Azərbaycanlı aktris və Azərbaycan Respublikasının xalq artisti. Fatma Mahmudova 30 dekabr 1954-cü ildə Ağdam rayonunda anadan olur. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət İnstitutunu bitirib. 1968-ci ildə Ağdam Dövlət Dram Teatrında aktrisə işləyib. Teatrın aparıcı aktrislalarından olan Mahmudova bu müddət ərzində bir çox özünə məxsus obrazlar yaratmağa nail olmuşdur. Dağlanan Tifaqda Sona xanım, Fərhat və Şirində Məryəm, Solğun çiçəklərdə Sara, Qaçaq nəbiddə Həcər, Təhminə və Zaurda Təhminə, Qismətdə Ana və s. bu kimi obrazlar onun tamaşaçıların sevilməsinə çevrilmişdir. Aktrisa 1987-ci ildə Pirverdinin Xorozu filmində Həlimə roluna çəkilmişdir. 1989-cu ildə Azərbaycan SSR-inin Əməkdar Xalq Artisti Fəhrədinə layiq görülmüşdür. Ağdam rayonunun işğalı ilə bağlı Bakıda köçkün kimi yaşayan Fatma 1994-cü ildə Taleini Azərbaycan Dövlət Musiqi Komediya Teatrı ilə bağlamalı olmuşdur. Burada teatr repertuarında olan tamaşaçı və tamaşaların əksəriyyətində rol alaraq bir sıra maraqlı obrazlar yarada bilmişdir. O 10.000 dollarlıq Kiev tamaşasında Bağdağ Gül, Hədənin öz ulduzunda xurma, bankir Adaqlıda ağuçu Gürbikə, birgünlük seyhdə Adilə Dudu, adamın adamında Atbalaxanım Məsməx Xala Dayımdır əsərində Əsmər Şeytanın yubleyində Məryəm və s. rolların öhdəsindən bacarıqla gəlmişdir. Fatma Mahmudova 2000-ci ildə Azərbaycan Respublikasının Xalq Artisti fəxri adına layiq görülmüşdür. Prezident təqaüdçüsüdür. Kiçik qız övladı var. Kiçik qızı Nigar musiqi ilə məşğuldur. Filmoqrafiyasında 14-dən çox filmdə rol almışdır. Hər kəsin sevə-sevə izlədiyi Bacanaqlar filmində 2009-cu ildən çəkilmişdir.